Medianın İnkişafı Agentliyində İctimai Nəzarətin Formalaşmasında Medianın Rolu adlı görüş keçirilib. Prezident İlham Əliyevin yanvarın 12-sində yerli televiziya kanallarına verdiyi müsahibənin müzakirə olunduğu görüşdə bir sıra məqamlara diqqət çəkilib. Cənab Prezident bildirmişdi ki, mediada gedən bütün məlumatlar mütləq əksəriyyəti öz təsdiqini tapmaqdadır və dərhal da həmin məlumatlara dair reaksiyalar verilməkdədir. Bu, öz-özlüyündə mediamız tərəfindən, Cənab Prezident tərəfindən olaraq mediamıza göstərilən böyük bir etimad mediamızın gələcək peşəkar missiyasində daha məsuliyyətli yanaşılmasını təsbit edir. Tədbirdə bildirilib ki, bu yaxınlarda geniş ictimai müzakirələrdən sonra parlament tərəfindən qəbul olunmuş media haqqında qanun layihəsi ölkəmizin informasiya mühitinin sağlamlaşdırılmasına, rəqabət qabiliyyətini artırmasına, jurnalistlərin ictimai nəzarətçi kimi vacib funksiyanı lazımi şəkildə yerinə yetirməsinə hüquqi təminat verib. Görüşdə media qurumlarının rəhbər və nümayəndələri çıxış edərək, Prezidentin ictimai nəzarət mexanizmlərinin hazırlanması ilə bağlı çağırışlarının media qarşısında yeni vəzifələr qoyduğunu vurğulayıblar.